Microsoft şirkətinin sahibi Bill Gates boşandığı həyat yoldaşı Melinda Gates-ə külli miqdarda təzminat ödəyib. Bloomberg xəbər verir ki, Melinda'ya məxsus Deer & Co şirkətinə Bill Gates-ə aid Cascade Investment şirkətindən 3 milyard ABŞ dolları dəyərində aktivlər transfer edilib. Aktivlərə qiymətli kağızlar, özəl və riskli kapital, enerji və otel sahəsinə aid aksiyalar daxildir.